Ölülərin başçıları, gel, siz kim etmişsiniz? Qan, qan deyin kafirlərin oğulları. Lal mı, kar mı, kar mısınız? Görmürsünüz ermənilər yeryüzündə qan, qan deyin. Görmürsünüz yüzündü, türk aldına, çamratıb, döktan deyin. Eşitmişsiniz odamını, işlə qalmayan sədasını. Görmürsünüz Qarabağın dağıdığımız, bir an olmuş obası. Dindan ilk ata-baba yurt vandalları mı? Mədəsə söz demirmiyim, tarihləri tarif edən gədir olan. Mədəsə söz demirmiyim, torpaq atdan çıxarılmış fərabələ. Bəlkə də sıramdan anlayıb qıdaqları çürüsünü. Bəlkə də vardan çıxırıb qıdaqların çörbüsünü. Bəlkə onların da bəz qalası, bəlkə ermənin biz qalası. Belə getməyəcə yanılar. Bu dünyada dəyişilməz qanunlar var. Siz nə qədər gizlətsəniz, tarixi çox şey açacaqdır. Amma bəsdir, qanunları ağlı verdiniz. Daha bəsdir, bu qalda göz yaşınız. Daha bəsdir, Azərbaycan torpağını başdan başa sürdünüz. Daha bəsdir, çoxdan uzun çəkməyəcək daşlar bunların.